Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Türkiyə, Azərbaycan və Ermənistan arasındakı normallaşma prosesini dəstəkləyir və görülən işlərin ən qısa zamanda müsbət nəticələr verəcəyinə ümid edir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 79-cu sessiyasında çıxışı zamanı deyib. Bundan əlavə, Türkiyə dövlət başçısı Bakıda təşkil olunacaq COP29 tədbirinin iqlim dəyişikliyi ilə bağlı problemlərin əlinə töhfə verəcəyinə inamını ifadə edib. Azərbaycan və Ermənistan arasındakı barış sürecini dəstəkləyir, çalışmaların ən qısa sürədə müjdəli haberlərlə nəticələnməsini təmənni ediyoruz. Türkiyə, Ermənistan kulvarında da karşılıklı olumlu adımlar atıyoruz. Azerbaycan, Ermenistan barış sürecinde kaydedilebilecek gelişmeler, Türkiye, Ermenistan normalleşme sürecine de olumlu yansıyacaktır. İklim değişikliğini de benzer yaklaşımla ele almaktayız. Bakınız, hiçbir ülke emisyon azaltımı ve iklim değişikliğine uyum sürecini tek başına göğüsleyemez. Gelişmekte olan ülkeler için en önemli hususlar finansman, teknoloji transferi ve kapasite geliştirmedir. Bakü'de düzenlenecek COP29 iklim zirvesinin bu meselelerin çözümüne katkı yapacağına inanıyorum. Bu arada Türkiye Prezidenti Recep Tayyip Erdoğan Ermənistanın Başnaziri Nikol Paşinyan'dan görüşüb. New York şəhərindəki Türk evində baş tutan görüş zamanı Türkiyə-Ermənistan münasibətlərinin normallaşması və Bakı ilə İrəvan arasında sülh prosesi müzakirə olunub. Erdoğan bildirib ki, Türkiyə, Azərbaycan və Ermənistan arasında davamlı sülhün bərqərar olunmasının tərəfdarıdır və bu istiqamətdə səyləri davam etdirəcək. Bundan əlavə o, Türkiyə ilə Ermənistan arasında ilkin şərt olmadan münasibətlərin normallaşdırılması istiqamətində mühüm irəliləyişin olduğunu da qeyd edib. Görüşün sonunda Türkiyə Prezidenti Paşinyana müəllifi olduğu Daha Ədalətli Dünya Mümkündür kitabını hədiyə edib. Qırğızıstan 2027-2028-ci illər üçün BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvlüyünə öz namizədliyini irəli sürəcək. Bu barədə Qırğızıstan Prezidenti Sadır Japarov BMT Baş Assambleyasının sessiyasında açıqlama verib. O qeyd edib ki, heç vaxt BMT-nin bu əsas orqanına seçilməyən Qırğızıstan 2026-cı ilin iyununda Nyu-Yorkda keçiriləcək seçkilərdə bütün üzv ölkələrin dəstəyinə ümid edir. Qırğızıstan da daxil olmaqla 60 üzv dövlətin Təhlükəsizlik Şurasına heç vaxt seçilmədiyini, ayrı-ayrı dövlətlərin isə bir neçə dəfə seçildiyini xatırladan Sadır Japarov tarixi ədalətsizliyi aradan qaldırmağın vaxtının gəlib çatdığını deyib. Joe Biden Amerika Birləşmiş Ştatları prezidenti kimi sonuncu dəfə BMT Baş Assambleyasında çıxış edib. Ağ Evin hazırki rəhbəri Amerika Birləşmiş Ştatlarının Ukraynanı dəstəkləməyə davam edəcəyini vurğulayıb. O, digər ölkələri də Ukraynanın qalib gəlməsini təmin etməyə çağırıb. Biden həmçinin yaxın şərqdəki vəziyyətə toxunub. Onun sözlərinə görə münaqişənin yeganə həll yolu sülh danışıqlarıdır. Putin əsas məqsədinə çata bilməyib. O, Ukraynanı məhv etmək niyyətində idi. Ancaq Ukrayna hələ də azaddır. O, NATO-nu zəifləmək istəyirdi. Ancaq NATO iki yeni üzv, Finlandiya və İsveçlə daha da güclənib. Biz həmçinin yaxın şərqdə sülh və sabitliyin bərqərar olması üzərində çalışırıq. Bu məqsədlə Qətərə və Misirə atəşkəs və girov müqaviləsi təklif etmişik. BMT-nin Təhlükəsizlik Şurası da bunu təsdiqləyib. Girovları evlərinə qaytarmalıyıq. İsrail və Qəzza zolağının təhlükəsizliyini bölgəni Həmasdan azad etməklə təmin etməliyik. Qəzza zolağındakı əzabları yüngülləşdirməli və müharibəyə son qoymalıyıq. Ukrayna-Rusiya cəbhəsində vəziyyət gərgin olaraq qalır. Ukraynanın Xarkov şəhəri növbəti dəfə Rusiya silahlı qüvvələrinin raket hücumuna məruz qalıb. Məlumata görə şəhərə atılan 6 mərmidən biri çox mərtəbəli yaşayış binasına düşüb. Nəticədə azı 3 nəfər həyatını itirib, 30-dan çox dinç sakin isə yaralanıb. Dağıntıların təmizlənməsi üzrə işlər davam etdirilir.
Dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti saatın tamamında yenidən görüşəcəyik.